Marniyola rayonunun Sadaxlı kəndində toy zamanı zəhərlənmə hadisəsi baş verib. Hadisə zamanı bizə verilən məlumata görə 200-dən artıq şəxs zəhərlənib. Hazırda biz Marniyolunun əsas xəstəxanalarından birinin önündəyik. Burada demək olar ki, gələn xəstələrin artıq yerləşdirə bilmirlər. Zəhərlənmə kütləvi olduğundan Marniyolaya təcili olaraq Tbilisi və yaxın rayonların xəstəxanalarından həkimlər cəlb olunub. Tibbi yardım üçün müraciət edənlərə müvafiq yardım göstərilir. Hazırda Marniyoli xəstəxanasına 200 ədək zəhərlənən xəstə yerləşdirilib. Onların əksəriyyətinin vəziyyəti orta ağırdır. Zəng elədi, skoru çatdıra bilmir, taksi ilə, maksiyla doldurub gətmişik. Gəldi, balinsa götürmür, götürmür deyəndə qınamırıq. Yer yoxdur. Mesela, hə, yer yoxdur. Oradan gəlmiş, buraya Allah köməklər olsun. İndi burada hələ çatdırdığı çatdırırlar, çatdırmadı eşdə uzaqlarda uzanıb yerdə qalıblar hamısı. Ət yedik. Nə bilim, mən Allah verənə sürfiyənə qoydular onu. Restoranda yeyib içmişik. Hadisə yerinə Kvemo Kartli qubernatoru və hökumət nümayəndələri gəlib. Vəziyyətlə yerindəcə tanış olub və göstərişlərini veriblər. Toyda baş verən kütləvi zəhərlənməni eşidən kimi dərhal həmin yerə getdik. Mənzərə ürək açan deyil. Bütün qonşu rayonların tibbi briqadasının buraya göndərilməsini xahiş etmişik. Qısa müddət ərzində məsələ halini tapacaq. Kütləvi zəhərlənmənin səbəbi barədə hələlik məlumat verilmir. Faktla bağlı Gürcüstan hüquq mühafizə orqanları tərəfindən araşdırma aparılır. Orucu Mansurov, Azər Məmmədov, İlkin Hüseynov, Gürcüstan.